Salam dostlar, hamınızı xoş gördük. Əgər xatırlayırsınızsa, təxmini 2 həftə əvvəl kanalımızda ilk dəfə olaraq müsabiqə keçirildi. Qaliblərimizlə bağlı maraqlı videomuz olacaq və yaxın günlərdə həmin videonu kanalımızda paylaşacağım. İndi isə diqqətli olun, yeni müsabiqəmizin şərtlərini elan edirəm. Mart ayının 29-unda Gənclik Moldu yerləşən Cinema Plus-da The Game filminin premierası baş tutacaq. Ya ne yapıyorsun ya? Ormana mı yapacaksın? Ne var bunda? Hayvanlar da yapıyor. Hele şükür. Rahat sıçtın mı Tayfun? Trailerini izlədiyiniz filmin premierasında iştirak etmək istəyirsinizsə, The Game deyildikdə ağlınıza gələn ilk fikri videoda şərh olaraq qeyd edirsiniz və videonu Facebook səhifənizdə paylaşırsınız. Siz bu videonu izlədiyiniz andan müsabiqə start götürür və mart ayının 27-si gecə saat 12-ə qədər davam edəcək. Növbəti gün mart ayının 28-i günorta saat 1-də mən qalibləri elan edəcəm. Xatırladım ki, bu dəfə də 3 qalibimiz olacaq. Qalibləri isə mən ayın 29-unda saat 18:00-da Cinema Plus Gənclik filialında gözləyəcəm. Hamınıza uğurlar. Hələlik.